враховуючи Харкова, застосування артилерії, ще бачимо. Bu dəqiqələrdə Kırım cəbhəsi çöksə də, Ukrayna Xarkovda əks hücum edərək rusları geri oturdub. Əlavə olaraq, Ukrayna ordusu Şastaya və Stanitsa Luganskaya'da rus hərbiçiləri əsir götürüblər. Eləcə də Rusiya ordusuna məxsus bir neçə zirehli texnika hərbi qənimət kimi ələ keçirilib. Ukrayna Baş Qərargahının rəisi bildirib ki, Xerson vilayətində vəziyyət ağırdır. Lakin Ukrayna əsgərləri döyüşür. Rus işğalçıları ciddi itkilər verir. Ближе и ближе. Это там в районе.